Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün videonu bəyənmənizi xahiş edirik. Əvvəlcə onu qeyd edək ki, Ermənistan mediası ötən gün həlak olan erməni əsgərlərinin sayının 3-ə çatdığını bildirirlər. Belə ki, müdafiə ordusu onların adlarını açıqlayıb. Bunlar 1978-ci il təvəllüdlü David Mirzoyan, 1994-cü il təvəllüdlü İşxan Ohanyan və 1990-cı il təvəllüdlü Ararat Tevosyandır. Qeyd edək ki, onların hamısı müqabiləli hərbçilər olduğu bildirilir. Ermənilər hətta David Mirzoyanın videosunu paylaşaraq qeyd ediblər ki, qəhrəman hərbiçimiz bugün Fərux kəndi istiqamətinə getmiş və bir daha geri dönməmişdir, deyə erməni sosial şəbəkələrində kədərli paylaşımlar ediblər. Ermənistanın baş naziri Nikol Paşinyan ilə Rusiya Federasiyasının prezidenti Vladimir Putin arasında telefon danışığı olub. Baş nazir Paşinyan gərgin olaraq qiymətləndirdiyi Qarabağdakı Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasına Azərbaycan bölmələrinin işğalından sonrakı vəziyyəti müzakirə edib. Baş nazir Paşinyan bu vəziyyətdə Rusiya sülh məramlılarının hərəkətlərinin araşdırılmasının zəruriliyi məsələsini qaldırıb və Rusiya sülh məramlılarından Azərbaycan silahlı qüvvələrinin öz ilkin mövqelərinə qayıtmasını tələb etmələrinin vacibliyini vurğulayıb. İki ölkənin liderləri Qarabağdakı vəziyyəti həll etmək üçün səy göstərməyə razılaşıblar, deyə məlumatda qeyd edilib.